Bye bye. Əslində, Qafqaz Universitetinin tələbələri Xocaya və onun rejissoruna yüksək qiyməti artıq bundan əvvəl vermişdilər. Tələbələrin keçirdikləri rəy sorğusu nəticəsində Vahid Mustafayev məhz bu filmə görə ilin rejissoru seçilib. Hələ də filmin təsiri altında olan universitetin rektoru Əhməd Saniç çıxışı zamanı göz yaşlarını saxlaya bilmədi. Bu qədər vahşilik olur mu? Bu Xocalı da böyle oldu. Bugün 21 yıl öncə katledilen Şuşa'da da aynı şeyler oldu. Çok değerli arkadaşlar. Gerçekten her zaman güçlü olalım. Çok çalışalım. Bizim bileğimizi hiç kimse bükemesin. Daha sonra rektör mükafatı öz sahibine teklif etti. Mükafata və filmin nümayişinə görə Qafqaz Universitetinin tələbə müəllim heyətinə təşəkkür edən rejissor Vahid Mustafayev Xocanın iki nəslə ünvanlanmış bir mesaj olduğunu dedi. Bir bizim nəslimiz üçün mənim mesajım o idi ki, görün biz nə yetirmişik və gənclər üçün orada onlara mənim mesajım ondan ibarətdir ki, baxın görün sizdən qabaq olanlar necə qeyrətli və şücaətlidirlər, onlara oxşayın. Və bu günləri mən gördüm ki, onlar o mesajı aldılar və burada yığışan tələbələrin simasında mən qeyrət gördüm, şücaət gördüm. Düşünürəm ki, belə bir qeyrətlə torpaqlarımız çox düşmən tapdağında altında qalmayacaq. Filmlə bağlı təəssüratları da soruşduq. Əsas mənə təsir edən səhnə orada Mehribanın avtomatında maqazin bitir, orada Yurona köməyə gəlir. Məncə o çox təsir edici və eyni zamanda romantik bir səhnə idi. Xatırladaq ki, 1992-ci ildə Xocalıda törədilmiş soyqırımdan bəhs edən Xoca filmi ötən il Prezident İlham Əliyevin dəstəyi ilə Bakı Film Kinostudiyasında çəkilib. Film bir neçə beynəlxalq festivalda iştirak edib və mükafatlara layiq görülüb.